Bu məşhur olan pingvin videosunu bəlkə də çoxunuz görmüsünüz. Koloniya ilə gedən pingvinlərin arasından bir pingvin sürüdən ayrılır və tək başına başqa istiqamətə, yəni dağlara doğru gedir. Bu kadrlar 2026-cı ildə məşhur olsa da, əslində 2007-ci ildə Antarktidada məşhur Alman rejissoru Werner Herzog'un In Countries at the End of the World adlı sənətli filmində çəkilib. Videoda gördüyümüz isə bir Adeli pingvinidir. Sosial media istifadəçiləri bu pingvini nihilist pingvin adlandırıblar. Nihilist isə həyatın heç bir mənası və məqsədi olmadığını düşünən birisinə deyilir. Bu nihilist pingvin videosu bu qədər məşhur olma səbəbi isə bunun heyvan videosu yox, bir insan videosu olmaqdır. Normalda pingvinlər sürü halında dənizə doğru gedir, qida üçün, yaşamaq üçün. Amma bu pingvin koloniyanı tərk edərək dağlara doğru gedir və uzaqlığı 70 kilometr olan dağ silsiləsinə gedir. Tək qalmaq pingvinlər üçün təhlükəlidir. Sürü qorunmaq deməkdir. Sürü sağ qalmaq deməkdir. Sürü təhlükəsizlik deməkdir. İnsan da belədir əslində. Biz də sürü ilə böyüyürük. Hamı oxuyursa, sən də oxumalısan. Hamı işləyirsə, sən də işləməlisən. Sürü rahatlıq verir əslində, amma bir yerdən sonra boğmağa başlayır. İnsan elə bir nöqtəyə gəlir ki, artıq sürüdə qalmaq təhlükəli olur, amma ayrılmaq daha da qorxuludur və insan iki qorxu arasında qalır. Hər kəsin həyatında bir an olur. Səhər durursan, işə gedirsən, amma içində bir cümlə var. Bu həyat mənim deyil. Bu cümləni ucadan demirsən, çünki qorxursan, çünki deyəndə məsuliyyət gəlir. Bəlkə o pingvin də o anı yaşadı, dayandı və bu həyat mənim deyil dedi. İnsan da belədir. Bir gün dayanır və ağlındakı sualları cavablamağa çalışır. Amma çoxu cavabları tapmadan və ya tapmağa çalışmadan öz sürüsünə geri dönür. Çünki ailə var, pul lazımdır, məsuliyyət var. Nihilist pingvin geri dönmədi. Seçdiyi yol həyatına bədəl oldu. Koloniyada qalsaydı bəlkə də sağ qalıb həyatda qalacaq idi. Amma o məqsədsiz və mənasız şəkildə yavaş-yavaş ölmək istəmədi. Sürüdən ayrılmaq romantik deyil. Sürüdən ayrılmaq tənhalıqdır, qorxudur, şübhədir və yanlış qərar ehtimalıdır. Biz yorğun cəmiyyətdə yaşayırıq, amma çox vaxt bunu etiraf etmirik. Yorğunluq zəiflik sayılır, dincəlmək tənbəllik sayılır. Biz bəzən çox şeyi qismətə bağlayırıq. Çünki qərar vermək çətindir. Belə olmalıydı, qismət deyilmiş, taleyin belədir. Amma bəzən taleyimiz bizim qorxaqlığımızın sadəcə adıdır. Pingvin qisməti gözləmədi. O sadəcə risk aldı. Bu o demək deyil ki, hamı sürüdən çıxmalıdır. Amma hər kəs özünə bir sual verməlidir. Mən sürüdə istədiyim üçünmü qalıram, yoxsa sadəcə qorxduğum üçünmü? Pingvin məqsədinə çatmadı və bəlkə də seçdiyi yol yanlış idi. Amma bir şey gerçəkdir ki, ondan milyonlarla insan ilham aldı. Düşündülər, bəlkə də öz qərarlarını, yaşadıqlarını, cəmiyyəti və ən əsası özlərini sorğuladılar. Bəlkə də məsələ sürüdə qalmaq deyil. Bəlkə də məsələ odur ki, sən artıq içində çoxdan getmisən, amma bədənin hələ də oradadır. Bəzən insan getmir, sadəcə hər gün biraz daha susur, hər gün biraz daha uyğunlaşır və bir gün ayılırsan ki, öz həyatında sadəcə bir qonağa çevrilibsən. O pingvin getdi. Hara getdiyini bilmirdi. Amma bir şeyi bilirdi. Sürüdə qalmaq onu öldürürdü. Biz isə çox vaxt qalırıq. Çünki qalmaq daha təhlükəsiz görünür. Daha az sual verir. Daha az risk istəyir. Sürü təhlükəsizlik verir. Amma bir gün anlayırsan ki, təhlükəsiz olan şey səni yavaş-yavaş yox edir. Videoda nə demişdi? Even if he caught him and brought him back to the colony, he would immediately head right back for the mountains. But why? Çünki o sürüdə məqsədsiz, mənasız və təhlükəsiz yaşamaq istəmirdi. Məqsədi onu öldürsə də, o yenə də öz yolunu seçdi. Çünki o yaşamaq istəyirdi, həyatda qalmaq yox. Sizə də tanış gəldimi? Hər gün ora qaçırıq, bura qaçırıq, problemlər, gündəlik ehtiyaclar, iş, ev və gün bitdi. Və növbəti gün yenə təkrar, o birisi gün yenə. Videonun başında dediyim kimi, bu pingvinin bu qədər çox məşhurlaşmağının səbəbi bunun heyvan videosu yox, bir insan videosu olmağıdır. Çünki hər kəs orada pingvini yox, özünü görür. Çünki biz çox vaxt anlamırıq ki, biz də bir koloniya içindəyik. Sosial media, gözləntilər, iş, pul, valideynlər və dostlar. Hamısı bir yerdə bir sürünü təşkil edir və biz də onun içindəyik. Amma hərdən dayanırıq və düşünürük. Bu yol mənim yolumdur, yoxsa sadəcə qorxudanmı gedirəm? Və bəzən cavab vermək qorxudur. Çünki cavab dəyişiklik tələb edir. Cavab hər şeyi sarsıda bilər. Amma pingvin dayandı, baxdı və yolunu seçdi. O risk etdi. Çünki təhlükəsiz yaşamaq onu öldürürdü. Biz isə çox vaxt sürüdə qalırıq, qorxu ilə qalırıq. Hər birimizin içində bir nihilist pingvin var.
bir an dayanır, baxır və bunu yaşamaq istəmirəm deyir. Bəlkə də heç bir cavabı yoxdur, amma o durmaq, o qərarı vermək və o addımı atmaq artıq bir həyatdır. Biz hamımız bir nöqtədə dayanırıq. Biz də o uzaqdakı dağlara baxırıq. Amma fərqimiz odur ki, bəzən heç bir dağa addım atmırıq. Əslində hər kəsin pingvini içindədir və hər kəsin bir sualı var. Mən yaşamaqmı istəyirəm, yoxsa sadəcə həyatda mı qalıram?